Bəli, Qərb Brüssel formatını böhrandan çıxarmağa çalışır. Avropa İttifaqı rəsmiləri Azərbaycan və Ermənistanı danışıqların bərpasına çağırır. Amma edilən çağırışlarla əməlləri ziddiyyətlidir və heç bir məntiqə sığmır. Son vaxtlar Qərbin yürütdüyü siyasət xüsusilə Amerika Birləşmiş Ştatları və Fransanın atdığı addımlar onu göstərir ki, bu qüvvələr regionda sülh prosesini əngəlləmək üçün əllərindən gələni edir. Bu isə əlbəttə ki, nəticədə Cənubi Qafqazda hələ uzun müddət hərbi siyasi gərginliyin qalacağı ehtimalını artırır. Bu davranışların mahiyyətini qısaca belə təsvir etmək olar. Sülh tərəfdarı kimi görünənlərin, yəni maskalanıb özünü sülh tərəfdarı kimi göstərənlərin qan axtarışı. Bunu isə Ermənistan təəssüf ki, hələ də anlamır. Avropa İttifaqının Ermənistandakı missiyasının tərkibinin genişləndirilməsi, eləcə də İttifaqın sülh fondu adı altında Ermənistana hərbi yardım göstərəcəyinə dair Josep Borrell'in açıqlamaları, Kanadanın Avropa İttifaqının Ermənistandakı missiyasına qoşulması, Fransanın Ermənistanı silahlandırması. Son aylarda cərəyan edən bütün bu proseslər bugünə dək sülhdən dəm vuran, Cənubi Qafqazda sülhə çağırış edənlərin sülhə qənim kəsildiyini aydın şəkildə ortaya qoyur. Ermənistanı silahlandıran, bu ölkədəki revanşizm meyillərini qızışdıran bəzi Avropa İttifaqı ölkələri eləcə də təşkilatın ixtisaslaşmış bəzi qurumları ucbatından regionda sülh prosesinin uğur qazanma ihtimalı böyük risk altındadır. Azərbaycan dalğasının tüğyan etdiyi qərbdəki bir atmosferdə Josep Borrell'in Azərbaycana ağıl öyrətməsi yol verilməzdi. Ümumiyyətlə, okeanın o tayı başda olmaqla Fransanın, Avropa İttifaqının son zamanlar bölgədə öz geosiyasi rəqiblərinə qarşı Ermənistanı bəhanə edərək apardıqları siyasətin bir mənası var. Bölgəni yeni Ukraynaya, yeni Suriyaya çevirmək və nəticə etibarilə Azərbaycana qarşı təkcə deyil, öz rəqiblərinə qarşı da burada mübarizə aparmaqdır. Maraqlıdır ki, Ermənistan üzərindən Cənubi Qafqazda vəziyyəti gərginləşdirməyə çalışanlar indi riyakarlıqla sülhdən danışır, Azərbaycan və Ermənistanı Brüssel formatında görüşə çağırır. Görəsən, bir tərəfdən Ermənistana silah ötürmək, bu ölkədəki Avropa İttifaqı missiyasının tərkibini genişləndirməyə çalışmaq, digər tərəfdən isə sülh çağırışları etmək hansı məntiqə sığır? Əksinə, bu kimi təhrik edici addımlar regionu yeni müharibənin astanasına sürüklüyür. Avropa İttifaqı, Borrell, Macron Azərbaycanı günahlandıraraq Brüsselə Azərbaycan və Ermənistan arasındakı görüşü təşkil etmək istəyirlərsə, bu artıq ədalətsiz mövqedən sonra əlbəttə ki, öz simalarını itirən və əsas agahları, əsas məqsədləri nədən ibarət olan qurumun danışıqlardakı imicinə böyük zərbə vurur. Azərbaycan rəsmi Bakının iştirakı olmadan hazırlanmış heç bir sənəddə masa arxasında müzakirə etməyəcək və həmin sənədlərə imza atmayacaqdır. Ekspertlərin fikrincə, Avropa İttifaqının Ermənistandakı missiyasının genişləndirilməsi prosesi onu göstərir ki, bu missiya artıq birbaşa olaraq NATO-nun missiyasına çevrilməkdədir. Kanadanın missiyaya qoşulması bu tezisin doğruluğunu göstərir. Hətta istisna deyil ki, Amerika Birləşmiş Ştatları da bu prosesdə iştirak edəcək. Ümumiyyətlə, bu qüvvələr bugünə dək demokratiya adı altında İraq, Liviya, Suriya, Əfqanistan kimi ölkələrə qeyri-sabitlikdən, xaosdan başqa bir şey gətirməyib. Vaxtilə eyni ssenari Türkiyə üçün hazırlansa da, həmin siyasi dairələr buna nail ola bilmədilər. Ölkəmizə qarşı yürüdülən bu riyakar məkirli siyasət də eyni məqsədi güdür. İkinci Qarabağ müharibəsindən sonra Azərbaycana qarşı artan təzyiqlər, lokal antiterror tədbirlərindən sonra isə Qərbdə anti-Azərbaycan təbliğatının güclənməsi onu deməyə əsas verir ki, bəzi siyasi dairələr ölkəmizin ərazi bütövlüyü və suverenliyinin bərpasını həzm edə bilmirlər. Pərvin Muradzadə, Sənan Kərimli, ATV Xəbər.